Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə İslamabad və Londonda mərkəzləşən Müslüm İnstitutunun sədri Sahibzadə Sultan Əhməd Əlini qəbul edib. Allahşükür Paşazadə Pakistanlı qonağı yenidən Bakıda görməkdən məmnuniyyətini bildirib. Pakistan dövlətinin və xalqının 44 günlük vətən müharibəsi vaxtı Azərbaycana həqiqi qardaş dəstəyi verdiyini deyib. Sultan Əhməd Əli qəbul üçün Qafqaz Müsəlmanlar İdarəsinin sədrinə təşəkkürünü bildirib. O vurğulayıb ki, Azərbaycanın multikultural modeli bütün dünya üçün bariz nümunədir. Allahşükür Paşazadə bu yaxınlarda Pakistanda baş veren və çox sayda insan tələfatına səbəb olan sel fəlakətindən kədərləndiyini bildirib. Ölənlərə Allahdan rəhmət diləyərək Pakistan xalqına başsağlığı verib. Öz növbəsində Sultan Əhməd Əli Ermənistanla sərhəddə şəhid olan Azərbaycan hərbçilərinə Allahdan rəhmət, şəhid ailələrinə səbr diləyib.